أتى على الإنسان حين من الدهر لم يكن شيئا مذكورا إنا خلقنا الإنسان من نطفة أمشاج نبتليه فجعلناه سميعا بصيرا إنا هديناه السبيل إما شاكرا وإما كفورا إنا أعتدنا للكافرين سلاسل وأغلالا وسعيرا إن الأبرار يشربون من كأس كان مزاجها كافورا عينا يشرب بها عباد الله عينا يشرب بها عباد الله يفجرونها تفجيرا عينا يشرب بها عباد الله عينا يشرب بها عباد الله يفجرونها تفجيرا يوفون بالنذر ويخافون يوما كان شره مستطيرا ويطعمون الطعام على حبه ويطعمون الطعام على حبه مسكينا ويتيما وأسيرا
أكبر الله أكبر بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر فصل لربك وانحر فصل لربك وانحر إن شانئك هو الأبتر بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر الله أكبر بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر فصل لربك وانحر إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر صدق الله العلي العظيم وآله الأطهار على رسول الله إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما
أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الصلاة والسلام على سيدنا محمد. اللهم صل على محمد وآله الطيبين الطاهرين سيما بقية الله في الأراضين. ناموس الدهر حجة بن الحسن. قال الله في كتابه الكريم: أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. يا أيها الذين آمنوا اتقوا الله وكونوا مع الصادقين. صدق الله العلي العظيم. İbadat, itaətlərimizin, dualarımızın qəbul olunmağı, günahlarımızın bağışlanmağı, bu məclisin Allah dərgahında qəbul olunmağından ötəri səlavatı deyirik. Allahümmə salli ala Muhammed və ali Muhammed. Allah hamd verə izzət-i cəlalına. Allah mütəal bizi əhl-i beytdən ayrı salmasın. Allah qiyamət günü bizi əhl-i beytin qarşısında baş aşağı eləməsin inşallah. Bu günlər əza günləridir. Əhl-i beyt əleyhimussalam üçün ən ağır olan günlərdəndir. Başda İmam Zaman ağa olmağına hər birinizə baş sağlığı ərz edirik. Allah hamd verə izzət-i cəlalına. Allah mütəal o xanımın qatillərinin əzabın daha da şiddətli eləsin. Həzrət-i Zəhra salamullah aleyhanın pak mütəhhər məqamı o qədər Allah yanında ucadır. Allah mütəal onun məclisinə də xüsusi bir bərəkət verir. Bu məclisin xüsusi bərəkəti var. Ümumiyyətlə məclislər o məclisin mövzusu ilə, məclisin şəraiti ilə qiymətdənir. Məclis deyəndə orada insanların sayından və ilaxır başqa şeylərdən söhbət gedə bilməz. Məclisin dəyəri ondadır ki, o məclisdə nə olsun? O məclisdə mühüm bir şeylərdən söhbət olunsun və o məclis kimin adı ilə bağlıdır, kimə bağlıdır? Bunlar mühüm məsələlərdir. Və bu məclisdə anamızın məclisidir, ümmətin anası Həzrət-i Zəhra salamullah aleyhanın, Həzrət-i Peyğəmbərin ciyərparəsi olan bir xanımın məclisidir. İki aləmin seyyidəsi olan bir xanımın məclisidir. Bu məclis, bu xilqətin yaranmağında səbəb olan insanın məclisidir. Bu məclis, Peyğəmbərin şükrünə, təşəkkürünə səbəb olan xanımın məclisidir. Əzizimiz oxudu Qur'an-ı Kərimdən ayələri və ayədə gəldi bir yerdə Kəvsər surəsini oxudu. Allah bu təşəkkürü niyə istəyir Peyğəmbərdən? Həzrət-i Zəhraya görədir. Allah bu təşəkkürü bir də Həzrət-i Məryəmdən istəyib. Həzrət-i Məryəmdən də Allah Qur'anda bir təşəkkür istəyib. Həzrət-i Məryəmə buyurur: Allah mütəal səni pakizə qərar verdim. Mələklər gəlirlər, xəbər verirlər. Allah səni seçdi. Allah səni pak elədi ya Məryəm. Allah indi istəyir sənə bir övlad versin. O övlad sənin bətnündən dünyaya gələr Məryəm. O övladı sənə vermək istəyir. O övlad üçün Allah səni seçib, səni ayırıb. Ya Məryəm uqnuti vascudi varkai. Ey Məryəm, Rəbbivə təşəkkür elə, Rəbbivə səcdə elə, Rəbbivə rüku elə, qunut tut, dua elə. Allah Müteal buyurur burada Həzrəti Məryəm təşəkkür eləsin onu pak-pakizə qərar verdiyi üçün
və bir də ona mübarək bir ruhun o bətindən dünyaya gəlişi üçün. İndi Allah Müteal nə edir? Əşrəful məxluqata deyir, sən təşəkkür elə. Sənə də bir pakizə Kevsər vermişəm. Kevsər hər şey deməkdir. Yəni sənə Kevsəri verməklə Peyğəmbərə hər şeyi verdik. Peyğəmbər sənə bir nəsil verdi, bir pak nəsil verdik. Onun ardı kəsilməyəcək. Tarixdə nə qədər çalışsalar sənin kökünü kəssinlər, mümkün deyil bu. Allah Müteal kimlə danışırdı? Allah kimin qabağında nəyi göstərmək istəyirdi? Allah Müteal kafirlərin müqabilində, kafirlər Peyğəmbərə deyirlər, sən sonsuzsan, Allah indi nə edir? Sanki öz gücünü göstərir. Allah Müteal bir dənə nəsil verəcək, o nəsil qiyamətə qədər davam eləyəcək. Tarix boyu nə qədər çalışıblar o nəsli kəsmək üçün? Nə işlər görüblər? Tarixdə nə qədər Peyğəmbər nəslindən olanları zalimlar öldürüblər? Həccac nə qədər öldürüb? Xəlifələr nə qədərin canına qəsdər eləyiblər? Abbasi xəlifələr olsun, Əməvilər olsun, fərq eləməz. Nə qədərin qanın töküblər, istəyiblər ki, neynəsinlər? Mübarizə aparsınlar. Allah Müteal buyurur ki, mən elə vermişəm, elə bir pak nəsil vermişəm. O pak nəsildə kimdəndir? Bu Kevsərdəndir. Allah bir xanımdan neyniyir? Nə boyda bir nəsil verir. Bu Allahın buyurduğu həmən xanımdır. Həzrəti Zəhra salamullah aleyha o xanımdan söhbət gedir. Bu günlərdə əyyam-ı Fatimiyyə deyirik, Fatimə günləri. Bildiyimiz kimi 2 dənə tarix, mühüm tarixlər, tarixdə qeyd olunan əsas tarixlər, 20 gün aralarında məsafə var. Alimlər bu qərara gəliblər, Həzrət-i Zəhranın adına məclislər qursunlar. Bu 20 gündə də neynəsinlər? Həzrət-i Zəhranın şəninə məclislər qursunlar. Bu nəyə görədir? Bu mühüm bir məsələdir, mühüm bir şeydir burada. Bu əyyamların mesajı var bizə. Çox dəqiq nöqtələr var burada. Burada məsələ çox mühüm olduğuna görə bu qədər alimlər cəhd eləyiblər. 20 gün ərzində Həzrət-i Zəhranın məclisi qurulsun, Həzrət-i Zəhradan danışılsın, onun şənindən danışılsın. İnsan uzaqdan dağı görür, o dağın yanına çatanda sən onun əzəmətini görürsən. Uzaqdan sən onun əzəmətini görmürsən. Yaxınlaşmalısan, onda görəsən nə əzəmətdədir. Biz bu günlər ərzində Həzrət-i Zəhra nə əzəmətdə bir xanımdır. Onun barəsində məlumatlanırıq, hansı əzəmətdə olan xanımdır. Necə ki biz Məhərrəmlikdə 10 gün Məhərrəmliyin əvvəlində ta Aşuraya kimi İmam Hüseynin şəhid olduğu günə kimi danışırıq İmam Hüseyndən, onun hədəflərindən danışırıq. Yəni tanıyaq kim üçün ağlayırıq. Tanıyaq biz İmam Hüseyn, tək İmam Hüseyn üçün ağlayırıq, yoxsa İmam Hüseyn tək olaraq nədir? Allah Quranda öz peyğəmbərləri üçün deyir ki, bir peyğəmbərim nədir? Bir peyğəmbərim tək olaraq bir ümmətdir. İnsanlar nə olurlar? Bəzən insanlar Allah bəndələri olur, onlar tək başına bir ümmət olurlar. Onların hərəkətləri, onların davranışları, onların insanları hidayət eləməkləri və Allaha tərəf onlar özləri bir qapı olurlar. Həzrət-i Zəhra bu qapılardan biridir. Həzrət-i Zəhra salamullah əleyha üçün deyiləndə ki, Peyğəmbər Qədr surəsi haqqında bu hədislər Məsum əleyhissalam bizə nəql edirlər. Leylətül Qədr kimdir? Fatimədir. Niyə deyiblər Fatimədir? Çünki Allah Qədr gecəsində bir qapı açıb.
Həzrəti Zəhranın vasitəsi ilə də Allah bir qapı açıb. İnsanlar o qapı ilə də hidayət olunsunlar. Həzrəti Zəhranın bu mübarək günlərində biz iki mühüm məsələyə diqqət eləməliyik, iki mühüm nöqtəyə diqqət eləməliyik. Diqqət olması iki nöqtələrdən biri də bunlardır. Çox diqqət olunmalıdır. Biz hədisi deyirik, o hədisi oxuyuruq. İnnallaha yarda li ridaha. Allah Fatimənin razılığı ilə razıdır. Onun qəzəbi ilə nədir? Qəzəblənir. Bu hədisdə iki dənə nöqtə var. Nöqtənin biri Fatimənin məhəbbətidir, biri Fatimənin qəzəbidir. Din nədən ibarətdir? Məhəbbət və nifrətdən başqa bir şey deyil. Hədislərdə baxırıq. İmam Sadiq əleyhissalam buyurur, nədir? Dində bir məhəbbət var. Allah dostlarına məhəbbətdir. Allahla düşmənçilik eləyənlərlə nədir? Onlara qarşı da nifrətdir. Təvəlli təbərrisi var. İndi Həzrəti Zəhranın bir məhəbbəti, bir də nəyi? Nifrəti, bir qəzəbi, bir də sevinci. Bu məsələlərə diqqət olunmalıdır. İlk öncə bu hədis barəsində deyilən şübhəni deyim, yadımızda olsun. O şübhə nədir? Deyirlər, siz deyirsiniz ki, Fatimənin razılığı ilə Allah razıdır, onun qəzəbi ilə qəzəblənir. Demək, Allah öz razılığını Fatimənin razılığı ilə seçir. Allah öz qəzəbini neyniyir? Fatimənin qəzəbi ilə seçir. Yəni, Allah iradəsini xanım Zəhranın iradəsi ilə dəyişir. Bu şübhəni atıblar ortalığa, yəni bu şirkidir, filandır, siz götürmüsünüz, qaldırmısınız, Allahdan yuxarı filan belə şeylər çox eşidəcəksiniz. Əvvəla Allah Quranda neçə yerlərdə Peyğəmbərin qəzəblənməyin, digər Peyğəmbərlərin qəzəblənməyin öz qəzəbi sayır, geçsinlər bir onlara axtarsınlar. Quran ayələrindən və hədislərdən Allah neçə yerdə Peyğəmbəri öz yanında götürüb, özü ilə bərabər götürüb. La təxunullah və rasulü, la tuqaddimu beynə yədəyillə və rasulü. Allahdan qabağa keçməyin, Rəsulundan qabağa keçməyin, Allaha xain olmayın, Rəsuluna xain olmayın və ilaxır və s. Yanında da götürüb, onu qəzəbləndirən məni qəzəbləndirib. Bu hissə ki, hədisdə var. Peyğəmbər buyurur ki, məni qəzəbləndirən Allahı qəzəbləndirib. Bu hissəni ki, inkar eləmirlər. İndi Peyğəmbərin iradəsi ilə Allah iradəsini dəyişir. Xeyr. Məsələlərə tərsinə baxmaq lazım deyil, məsələlərə düzgün baxmaq lazımdır. Əhl-i Beyt əleyhimussalam o yerdə qəzəblənir ki, Allah orada qəzəblənir. Onlar Allah qəzəblənmədiyi yerdə qəzəblənmirlər. Allah harda qəzəb eləyərsə orada qəzəb eləyərlər. Amma xanım Zəhra üçün alimlərin fikirlərindən biz hədislərlə təbii ki, baxmışıq, görmüşük ki, xanım Zəhrada tamamilə fərqli bir şey var. Alimlərdən birinə sual verdilər, dedilər ki, Həzrəti Zəhra məişətdə, öz işlərində, evdə, məsələn də deyək ki, bir imamın, bir peyğəmbərin yanında bir xidmətçi var, bir nəfər var. Bir nəfər pis bir iş gördü, məsələn, peyğəmbər ona bir balaca tənbih elədi onu, qəzəbləndi biraz ona. Ümumiyyətlə, xanım Zəhra deyirlər ki, bəs evdə necə, uşaqlarına filan, belə bir şey olurdu. Deyirlər ki, xeyr. Həzrəti Zəhrada bu da yox idi. Həzrəti Zəhra bunu da eləmirdi. Bu da yox idi Həzrəti Zəhrada. Həzrəti Zəhranın qəzəbləndiyi bir yer var idi. O da nə idi?
Allah o yerdə qəzəblənir. Həzrəti Zəhra salamullahi əleyhanın birinci nədir? Biz baxırıq razılığına, onun məhəbbətinə. İnnallaha yarada liridaha. Xanımın məhəbbəti neçə hissəyə onun məhəbbətini bölürük? Nələrə məhəbbət bəsləyib, nələrə qəzəb eləyib? Müqəddəs qəzəblər hardadır? Xanımlar, hər dəfə eyni şeyi mən xatırladıram. Xahiş edirəm, sakitliyə diqqət edin. Salavat eləyin. Allahümmə salli ala Muhammed və ali Muhammed. Biz bura danışmağa gəlməmişik ki. Mən danışacağım, siz dinləyəcəksiniz. Kimsə danışırsa, gəlsin burada danışsın, mən də düşüm dinləyim onu. Mənim üçün də rahatdır. Yaxşı. Həzrəti Zəhra salamullahi əleyhanın biz birinci neynirik? Baxırıq məhəbbətinə, övladlarına məhəbbət, necə məhəbbət bəsləyirdi, övladların nazın çəkirdi, necə tərbiyə eləyirdi onları məhəbbətlə. Məhəbbətlə onlara yanaşırdı, nəql eləyirlər alimlər, bir şeirlər deyirdi, beytlər deyirdi, öz balaları üçün onları tərbiyə eləsin, deyirdi ki, əşbih əbəkə ya Həsən, öz atava oxşa, ey Həsən. Bu məzmunda şeirlər var xanım Zəhranın dilindən, öz balalarını tərbiyə eləyirdi, göndərirdi. Peyğəmbər məsciddə xütbə eləyir, göndərirdi ki, balam get, Peyğəmbər xütbə eləyir, ona qulaq as, gəl və mənə danışarsan. Gəlirdilər körpələr, otururdu, dinləyirdi axıra kimi. Peyğəmbər nə danışırdı, nə deyirdi, bizim səbrimiz çatmır. Uşaq 2 dənə sual verəndən sonra bilirsiniz də körpələrin sualları çox olur. Onların suallarının hamısına cavab verməlisiniz. Cavabsız qoymayın suallarını. Onları istəyirsinizsə yaxşı formalaşsınlar, suallarına cavab verin, düzgün şəkildə də cavablandırın. Gələcəkdə əgər istəyirsinizsə onlar yaxşı bir insan olsunlar, yaxşı formalaşsınlar. Həzrəti Zəhra otururdu, dinləyirdi onları, axıra kimi dinləyirdi. Atasına məhəbbəti bəllidir. Həzrəti Zəhranın ikinci nədir? Məhəbbəti atasına. Bu bəllidir. Peyğəmbərin başına onlar hələ körpə uşaq, hələ balaca idi xanım Zəhra. Həzrəti Peyğəmbərin başına onlar, üzr istəyirəm, götürmüşdülər, atmışdılar o nəcisi. Həzrəti o məlunlar eləmişdi. Həzrəti Zəhra salamullahi əleyha necə ana qayğısı ilə Peyğəmbərə xidmət eləyirdi. Orada Peyğəmbər onun barəsində sözlər deyir. Deyir ki, Zəhra, sən atavın anasısan. Bu cür Həzrəti Peyğəmbərə qarşı, atasına qarşı xidməti, öz atası üçün müharibələrdə qeyd eləyirlər. Elə yerlər olurdu, Həzrəti Zəhra salamullahi əleyha neynədi? Evdən yemək götürdü, çörəyi götürdü, gətirdi Peyğəmbərə verdi. Peyğəmbər Əkrəm buyurur ki, qızım, bu nədir, bunu hardan gətirmisən? Həzrət buyurur ki, bəz uşaqların payındandır, gətirmişəm sənin üçün. Sən acsan, ya Rasulallah. Bu cür məhəbbət bəsləyirdi. Yoldaşına məhəbbəti, ruhiyən ləkəl fəda. Mənim ruhum sənə fəda olsun. Əmir əl-Müminin nə deyir? Həzrət Əliyə deyir. Ruhum sənə fəda olsun, ya Əli, nəfsili nəfsikəl vəqa. Canım sənə fəda olsun, yolunda fəda olsun sənin. Belə-belə sözlər Həzrət Əli əleyhissalama. Əbki lima təlqa min bədi. Səndən sonra bilmirəm nə məndən sonra bilmirəm başına nə gələcək. Ağlayırdı. Əli bilmirəm məndən sonra səndən nə edəcəklər. Narahat idi Həzrəti Əli barəsində. Həzrəti Əliyə məhəbbəti.
Qonşulara məhəbbəti bu bəllidir. Əl-car summəd-dar. Birinci deyir nədir? Qonşular, sonra ailə. İmam Həsən əleyhissalam gördü, dua eləyir. Anam xəstə halda birinci nə eləyir? Qonşuları dua eləyir. Beşinci nədir? Bunun üstündə biraz dayanım. Özüm günahkar. Həzrət Zəhranın günahkarlara məhəbbəti. Həzrət Zəhra o insanlar ki, günah eləyiblər, onlar sonra dönüblər Allaha tövbə eləyiblər. Tövbəkarlar barəsində necə buyurur Həzrət Zəhra? Necə məhəbbət bəsləyirdi tövbəkarlara? Qayıdıb gələn ömürlərini israf edib, sonra qayıdıb gələnlərə necə? Həzrətin atası dedi ki, Allah sənin üçün bir mehriyə təyin eləmək istəyir. Sənin üçün bir mehriyə. Həzrət Zəhra dedi ki, atacan, mən fərqli bir mehriyə istəyirəm. Hər bir qızın mehriyəsi var. Hər bir qızın bəlli bir mehriyəsi var. Mən istəyirəm Allahdan fərqli bir şey istəyim. O nədir ya Zəhra? Nə mehriyə istəyirsən? Buyurur, Əsəlukə ən təd'ullah ən yec'alə məhri şəfaəhə fi osati ümməti. Mən istəyirəm Allahdan istəyəsən ya Rəsulallah, mənim mehriyəmi ümmətin günahkarlarının şəfaətin qoysun Allah. Mən deyir, bunu istəyirəm. İstəyirəm şəfaət edeyim onlara, günahkarlara. Mənim mehriyəmi Allah bunu təyin eləsin. Həzrət Cəbrail nazil oldu. Həzrət Cəbrail nazil oldu, dedi ki, Cəaləllah məhrə Fatimə şəfaə muznibin. Həzrət Cəbrail buyurdu ki, Allah günahkarların şəfaətin Həzrət Zəhra üçün onu qərar verir. Həzrət Zəhra onlara şəfaət eləsin. Buyurur ki, Həzrət Zəhra salamullahi əleyha şəhid olanda, həmən anda Cəbrail də bunu gətirmişdi, deyir, bir parçada yazılmışdı bu. Allah bu cür qərar verdi. Həzrət Zəhra deyir, şəhid olanda dedi, o parçanı məndə qəbrə qoyun. Sinəmin üstünə çək ya Əli o parçanı. Mən o parça ilə istəyirəm qəbrə gedim. Nə yazılıb? Günahkarların şəfaətçisi Zəhra. Bunu istəyir Peyğəmbərdən. Qiyamət günü buyurur ki, Həzrət Zəhra son nəfəsdə də dua eləyirdi, günahkarları dua eləyirdi. Allahümmə inni əsəlukə billəzi istəfəytum. İlahi, səni and verirəm seçdiklərimin hörmətinə. O peyğəmbərlər ki seçmisən, onların hörmətinə. Və bil bukai vuldi fi mufaraqati. İlahi, mən səni and verirəm ayrıldığım uşaqlara. O uşaqlar ki, mən onlardan ayrılıram. O uşaqlar ki, onlardan ayrı düşürəm, onların ağlamaq səsinə sənə and verirəm. Nə and içir? Zəhra nəyin andını içir? Deyir, ilahi, səni peyğəmbərlərvə and verirəm. Seçdiklərvə and verirəm. Səni məndən uzaqlaşan, ayrılan körpələrimin ağlamaq səsinə and verirəm. Sonra buyurur ki, ən təğfirə li-osati şiəti və şiəti durriyyəti. İlahi, mənim şiələrimə və mənim övladlarımın şiələrinə neynə ilahi? Şəfaət nəsib elə, onları bağışla. İlahi və seyyidi. İlahi, ey mənim Rəbbim, onlara şəfaət elə. Şiələrimə şəfaət elə.
və şiəti zurriyyəti və muhibbi və muhibbiyyə zurriyyəti, məni sevənlərə və mənim övladlarımı sevənlərə ilahi. فَإِذَا نَادَاهُ مِنْ قِبَلِ اللّٰهِ, deyir, qiyamət günü də Zəhra bu duanı eləyəcək, bu cür dua eləyəcək. İlahi, mənim şiyələrimə, övladlarımın şiyələrinə şəfaət elə, onları bağışla. فَإِذَا نَادَاهُ مِنْ قِبَلِ اللّٰهِ جَلَّ جَلَالُهُ اَيْنَ ذُرِّيَّتَهُ فَاطِمَةَ وَشِيعَتَهَا وَمُحِبُّوهَا. Hanı Fatimə, hanı onun şiələri, hanı onu sevənlər, deyir, Allah tərəfindən bu cür nida gələcək. Bu haçan olacaq, buyurur Həzrəti Zəhra, məhşərə daxil olanda Allah deyər, bütün məhşərdəkilər gözlərin bağlasınlar. Gözlərin bağlasınlar, Peyğəmbərin qızı daxil olur. Allah bir dənə məhşərdə bir dənə səhnə yaradır. O nə səhnədir? Deyir, bir dəvənin üstündədir. Cəbrəil o dəvənin yüyənindən tutub. 70.000 mələyin əhatəsində daxil olur. Başınızı yerə dikin, Peyğəmbərin qızı daxil olur. 2 aləmin seyyidəsi daxil olur. Həzrəti Zəhra gələcək, daxil olacaq. Sonra Allah deyər, hanı onun şiyələri, hanı onun balalarının şiyələri, hanı Zəhranın dostları, hanı onun balalarının dostları, çıxsınlar qabağa. Çıxacaqlar, deyəcək, ey mənim mələikələrim, onları əhatəyə alın. Və deyəcək, Zəhra, sən qabaqda, onlar da səndən bərabər daxil olsunlar cənnətə. Limə summiyyət fil ardı Fatimə və fissəmai mənsurə. Hədisdə ki, Peyğəmbər Əkrəm buyurur, Cəbrail dedi, onun adı yerdə Fatimədir, göylərdə nədir? Mənsurədir. Yerdə Fatimədir, litfətmiha şiətəha minən nar. Çünki şiələrini cəhənnəm odundan neyniyər? Ayırar. Fətəmə yəni ayırmaq, uzaqlaşdırmaq. İkinci deyir, ona görə mənsurədir ki, yəni kömək olunan. Allah tərəfindən ona şəfaət eləmək köməyi neyniyəcək? Allah ona verəcək, qiyamət günü şəfaət eləyəcək. Rivayətdə, əzizlər, gəzsəz bütün rivayətləri şəfaət barəsində 2 nəfər üçün tam fərqli şəfaət deyilib. Bir Həzrəti Zəhradır, bir İmam Hüseyin. Deyir, Allah o qədər onlara imkan verəcək ki, məhşərdə sanki insan qalmayacaq, o qədər şəfaət eləyəcəklər. Həzrəti Zəhra ilə İmam Hüseyin. Xüsusi nəql olunub bu 2 nəfər barəsində, buyururlar ki, onların şəfaəti xüsusidir. Həzrəti Zəhra salamullahi aleyha üçün Peyğəmbər buyurur, mən səlla aleyha kəənnəma səlla aleyyə. Ona salavat deyən sanki mənə salavat deyib. Onu yad eləyən sanki məni yad eləyib. Mən zarəha kəmən zarəni, mən adaha fəqəd adani. Kim onu ziyarət eləsə, məni ziyarət eləmiş kimidir. Kim ona əziyyət eləsə, mənə əziyyət eləmiş kimidir. Bu Həzrəti Zəhra salamullahi aleyhanın günahkar bəndələrə qarşı münasibətidir. Tövbəkarlara qarşı münasibətidir. 6-cı, fəqirlərə qarşı məhəbbəti necə idi? Quran buyurur ki, yut'imunə təamə alə hubbihi miskinən və yetimən vəəsiran. Neynirdi? Yetimə, əsirə yeməklərin verirdi, özü ac qalırdı, körpələrinin ehtiyacı olduğu halda verirdi. Bir xanım ki, gəlin gedir və onun əynində nədir? Təzə paltarları. Neynirdilər? O dövrdə belə idi də, insanlar bir dənə yeməklərin bir təhər düzəldirdilər, bir əyinlərinin
paltarı, gəlin gedəndə təzə paltar olurdu əynində. Çıxdı Həzrəti Zəhranın qabağına, mənim ehtiyacım var. Həzrəti Zəhra baxdı, gördü bunun paltarları köhnədir. Dedi, gəl, bu İsardır. Yəni, mən gəlin gedirəm, gəlinlikdə getməliyəm. Çörək verə bilər Həzrəti Zəhra. Pul verə bilər, yemək verə bilər buna ki, ehtiyacım var, gəla sənə pul verdim, yemək verdim, yi. Həzrəti Zəhra deyir, yox. Gəlir, girir evə, təzə paltarın dəyişir, köhnə paltar geyinib təzə paltarın ehsan eləyir. O Həzrəti Zəhranın onlara qarşı olan məhəbbəti idi. Baxın, əzizlər, neçə cür xanım Zəhranın məhəbbətləri var. Bir də xanım Zəhranın qəzəbi. İndi qəzəbinin də bölgüləri var. Xanım Zəhranın qəzəbi, biz diqqət eləməliyik, ümumiyyətlə qəzəb iki cürdür. Mənfi qəzəb var, müsbət var. Elə yer var, elə şeylər var, ona qəzəbi eləmək nədir? Yaxşı şey deyil. Yəni, o əxlaqın nöqsanı sayılar. Orada qəzəb göstərsən. Amma elə yer var. Burada tələbə qardaşlar var, mən üzr istəyirəm onlardan. Universitetdə mənlə Seyid tələbə olub, burada bir müəllim var idi, tarix müəllimi, hərdən ona, yaşlı da kişi idi, onu əsəbləşdirə bilmirdilər. Bəzi tələbələr var idi, indi də gəlmişdi, düşmüşdü də, məsələn, gedib hardasa, nə bilim, aktyor olmalı idi, nə olmalı idi, gəlib düşmüşdü ora. Orada o konsertin orada verirdi. Bir də görürdün ki, mən baxırdım, hərdən təəccüblə deyirdim ki, yəni insan necə, yəni ümumiyyətlə qəzəblənməz. Bu da nöqsandır, yəni ümumiyyətlə qəzəb hissi olmasın. Elə yerlər var, orada nə olmalıdır? Qəzəb hissi olmalıdır. Elə yerdə var, orada nədir? Mənfidir. Bir alim danışırdı, çox qəşəng bir söz deyirdi. Deyirdi, bir nəfər dedi ki, mən qəzəblənirəm, öz qəzəbimi necə boğum, neyniyim? Dedim ki, gördün ki, ev yanır. Neyniyəcəksən? Ev alışıb yanır, neyniyəcəksən? Nə ilə söndürəcəksən? Dedi, su ilə. Dedim, indi su olmasa neyniyəcəksən? Deyir, torpaqla. Dedim, indi torpaq olmasa. İndi torpaqla da söndürə bilməsən onu, onda neyniyəcəksən? Deyir, onda qaçacam, gedəcəm, kömək çağıracam da, belə eləyəcəm. Dedim ki, hə, qəzəbləndiyin zaman şəriət də deyib ki, birinci su, sonra torpaq, sonra da nə? Fəryad eləmək, qaçmaq. Dedim, necə? Dedim, yəni birinci qəzəbləndin, dəst namaz al. İkinci, gördün dəst namazla həll olunmur, get səcdəyə, torpağa səcdə elə. Üçüncü, gördün bununla da həll olunmur, yeri dəyiş. Oturmusan, dur ayağa, dur, ayaq üstəsən, otur, uzaqlaş oradan, həmən yerdən uzaqlaş. Buyurur ki, bunun da nədir? Bəzi yerlərdə bu yaxşıdır, bəzi yerlərdə pisdir. وَلَمَّا رَجَعَ مُوسَى إِلَى قَوْمِهِ غَضْبَانًا əsifan. Deyir, nə oldu? Həzrəti Musa öz qovmuna qəzəbli şəkildə qayıtdı. Niyə qayıtdı? Çünki onlar nə olublar? Bütpərəst olublar. Həzrəti Musa onlara yol göstərib, möcüzə göstərib, amma onlar nə olublar? Bütpərəst olublar. Bu qəzəb nədir? Həzrəti Musanın burada göstərdiyi qəzəb nədir? Allah istədiyi qəzəbdir. Bu qəzəb olmalıdır. Bu qəzəb yerindədir. Məsələn, başqa yerdə Peyğəmbərlərin həyatından Həzrəti Süleyman əleyhissalam deyirlər ki, nə oldu? Gəldi, gördü ki, o məmur olan heyvan yerində deyil, hud başladı qəzəblənməyə və ilaxır və s. Kifayət qədər nədir? Misalları var. Allaha görə qəzəblənmək nədir? Lazımdır, vacibdir. Allaha görə qəzəblənməmək nədir? Haramdır. Haramdır. Bir adam Allaha görə qəzəblənməsin. Hansı yerlərdir?
Hansı yerlərdə qəzəblənməlisən? Bir nədir? Birinci, haqq ayaq altına atılanda qəzəblənməlisən. Orada göstərməlisən. Zülm olunanda, haqq, ədalət aradan gedəndə, birinə zülm olunanda nə etməlisən? Qəzəblənməlisən. Buyurur Qur'an-ı Kərimdə Allah buyurur: Bismillahirrahmanirrahim. La yuhibbullahu l-cehre bis-su minel qavli illa men zulibe. Allah istəmir bir insan neynəsin, qışqırsın, səs-küy eləsin, filan eləsin. Amma deyir bir yerdə icazə verir. O hardadır? Zülm olunan yerdə. Zülm olunan yerdə insan nə etməlidir? Deyirlər, niyə ağlayırsınız, niyə vay-şivən eləyirsiniz, niyə səsinizi qaldırmısınız? Nə baş verir? Nə baş verir? Zülm olunur. Həzrət-i Zəhra zülmə qarşı çıxırdı. Həzrət-i Zəhra səsini qaldırmışdı, zülmə görə idi. Haqq aradan gedirdi. Nə qədər olub peyğəmbərlərin həyatında bu? Salavat hədiyyə eləyək. Allahümmə salli alə Muhammed və ali Muhammed. Qur'an-ı Kərim də deyir ki, haqq aradan gedəndə nə etməlisən? Qəzəblənməlisən. Haqqı ayaq altına atanlar üçün Qur'an özü də nə edir? Lənət deyir. Qur'an bir yerdə deyir, filan kəsə lənət olsun. Bir yerdə deyir nədir? Qur'an-ı Kərim belə buyurur: Yəl'anuhumullah və yəl'anuhumul la'inun. Allah və lənət eləyənlərin lənəti olsun onlara. Allah da nə edir? Orada deyir artıq nədir? Nə üçündür? Əllədinə yəktumunəl haqq. Onlar haqqı nə etdilər? Gizlətdilər. Onlar haqqı gizlətdiklərinə görə Allah buyurur ki, bütün lənət eləyənlərin lənəti olsun. Allah da lənət deyir. Qalə İmam Rıza əleyhissalam: İza səmi'tər rəcul yechədul haqq və yukəzzibu bihi fəqum min indih. Həzrət buyurur ki, gördün, biri haqqı gizlədir. Haqq aradan gedir, o da ona razıdır ya özü də gizlədir, deyir onun yanında oturma, yeri dəyiş, ondan uzaqlaş. Haqq əhli ilə oturdur. Zalimlə bəsdi oturdun, bəsdi təriflədin. Qiyamət günü olacaq, deyiləcək. Hanı zalimlar? Gəlsinlər. Hanı zalimlara kömək eləyənlər gəlsinlər. Hanı zalimlar üçün mürəkkəb gətirənlər gəlsinlər. Hanı zalimlara qələm yolandılar gəlsinlər. Hədis nəyi başa salır? Hədis deyir ki, zərrə qədər də sən ona kömək eləyirsənsə bu işdə, sən ondan şərik olacaqsan. Allah istəyir qarşısını alsın. Allah deyir ki, məhşər günü, qiyamət günü ondan şərik olacaqsan, o cür gələcəksən. Həzrət-i Zəhra salamullahi əleyha gəlib fəryad edir. Fəryad eləyir ki, burada zülm var, haqq aradan gedir, batil ayaq tutur. Həzrət-i Zəhraya dedilər ki, Həzrət-i Zəhra danışır, buyurur ki, Əfəmən yəhdi iləl haqqi əhəqqu ən yutəmmə. Quran ayəsidir ya bu. Buyurur ki, Quran-ı Kərimdə Allah Yunus surəsindədir. Deyir, haqqa tərəf hidayəti eləyənlər yaxşıdır, yoxsa özlərinin hidayətə ehtiyacı olanlar yaxşıdır? Hansı yaxşıdır? Bir adamın özünün hidayətə ehtiyacı var, bir adam isə nədir? Özü hidayəti eləyəndir. Hansıdır? Hansı yaxşıdır? Fəmə ləkum keyfə təhkumun. Nə olub sizə? Necə hökm eləyirsiniz siz? Siz necə hökm çıxardırsınız? Həzrət-i Zəhraya gəlirdilər, dedilər, hə, necəsən filan? Həzrət-i Zəhra deyirdi, necə yəni mən necəyəm? Siz mənim halımı soruşur. Əvvəl soruşurdular da o xanım fədəy xütbəsini eləyəndə.
Hələ oracan gəlirdilər, halın soruşurdular. Elə bilirdilər ki, Fədəy xütbəsinə gələnə qədər elə bilirdilər ki, Həzrəti Zəhranın qabağında bunlar sözlər deyəcəklər və Həzrəti Zəhra əleyhissalam da Həzrət buyurdu, niyə əlini tək qoyursuz? Məhmud ibn Lübeyt dedi, niyə ağlayırsan? Həzrəti Zəhra buyurdu ki, soruşursan, niyə ağlayıram? İmam tək qalıb, dövrün imamı. Haqq tək qalıb, mən ona görə ağlayıram. Əgər Həzrəti Zəhra onda səsin çıxartmasaydı, Həzrəti Zəhra dinməsəydi, şiyədən əsər əlamət yox idi. Əgər Həzrəti Zəhra dinməsəydi, əgər Həzrəti Zəhra otursaydı, səsin çıxartmasaydı, Həzrəti Zəhra necə səsini çıxardır, necə danışır? Həzrəti Zəhra deyir ki, siz münafiqsiz. Siz Qur'ana arxa çevirmisiniz. Fədəy xütbəsin diqqət eləyin. Əzizlər bir hissəsini çıxardıblar, orada var. Götürün, oxuyun evdə. Oxuyun. Oxuyun, diqqət eləyin. Fədəy xütbəsindən Həzrəti Zəhra salamı heç olmasa bir dəfə o xütbəni oxuyaq. Həzrət orada nələr danışır? Buyurur ki, danışır, Allahı vəsf eləyir, gəlir bunların sifətlərini açır, üzlərini açır, siz beləsiz, müharibələrdə, evinizdə oturmuşdunuz siz gözləyirdiniz başımıza nə müsibətlər gələcək. Siz gizlənirsiniz, siz otururdunuz, gizlənirdiniz, siz rahat yerlərdə istirahətinizdə idiniz. Düşmən çıxıb Peyğəmbərin qabağında sizin üstünüzə hücum çəkəndə Allahın Rəsulu neynirdi? Əlini göndərirdi. Əli əleyhissalam onların qabağında dayanırdı, heç bir yerdən məğlub qayıtmırdı. Qalib qayıtmırdı. Həzrəti Əli heç birində məğlub olmadı. Onların qabağında Əli dayanırdı. Deyir bunları Həzrəti Zəhra, sonra gəlir deyir, siz məni haqqımdan məhrum eləmək istəyirsiniz. Siz deyirsiniz ki, Peyğəmbərlər irs qoymur. Dedilər axı, fədəyi verə bilmərik, Peyğəmbərdən eşitmişik, Peyğəmbər irs qoymur. Peyğəmbər irs qoymur, nə olsa sədəqədir. Qur'an-ı Kərimin ayələrini oxuyur Həzrəti Zəhra. Buyurur ki, Allah Qur'anda buyurur ki, Yərithuni və yərithu min ali Yəqubə və Zəkəriyyə, ya Zəkəriyyə, inna nubəşşirukə biğulamin ismuhu Yəhya. Həzrəti Zəkəriyyə dua elədi ki, ilahi, mənə bir övlad ver. Onun duası hardadır? Duası Məryəm surəsi 5-ci ayədədir. O 5-ci ayədə dua eləyir, 6-7-də Allah danışır, Allah cavab verir. Dua eləmişdi, ilahi, mən qocalmışam. Buyurur, və inni xiftul məvaliyə min varai və kanətil mrəəti aqirən fəhəbli min lədunke vəliyyən. İlahi, məndən sonra mənə bir dənə varis ver. Mənim həyat yoldaşım da qocalıb artıq. Mən bu qohumlardan qorxuram, bunlardan narahatam. Bu ayəni bilirsiniz niyə dedi? Deyəcəklər ki, Peyğəmbərlər orada irs deyəndə o ayələrdə ki deyilir Həzrəti Zəkəriyanın duasından sonra biz bunları sənə verdik, onlar varisdilər və yaxud da ki Süleyman Davuddan irs aparır, o irs mənəvi irsdir, o irs Peyğəmbərli irsidir. Ona görə bu 5-ci ayəni oxudum. 5-ci ayədə nə deyir? Xanımım qocalıb. Nə aidiyyatı var bunun Peyğəmbərlik vəzifəsinə? Qocadır o yaşlı adamdır, bir nəfər olmalıdır, o mənim varisim olsun, bu qohum əqrabadan da mən narahatam, o mənim varisim olsun, həm xidmət eləsin, həm də belə.
Baxın əzizlər, Həzrət Zəhra salamullahi aleyha bu ayələri oxudu və dedi Quranda Allah deyir oğlana qızın 2 bərabərin irs verin. Allah ki irsdən danışır, onun bölgüsündən danışır, deyir qıza irs verin. Mən öz atamdan irs aparmıram, siz öz atalarınızdan irs aparırsınız. Mən öz atamdan irs aparmıram. Mən kimin övladıyam? Mən kimin qızıyam? Mən Peyğəmbərin qızı deyiləm. Mən öz valideynimdən irs aparmıram, siz aparırsınız. Nə cavab verdi? Dedi, sən çox hörmətli xanımsan, sən fəzilətli xanımsan, Peyğəmbər sənin haqqında belə deyib, siz rəhmət ailəsində olansınız, həyasızca bunları saydı. Dedi, mən Peyğəmbərdən eşitmişəm, Peyğəmbər deyib ki, biz irs qoymur. Həzrəti Zəhra deyir ki, Qur'anın açıq ayələri deyir ki, irs var. Qaydaların təyin eləyib. Peyğəmbər şəriətin əleyhinə çıxmaz. Peyğəmbər şəriətin qaydalarını tapdalamaz. Amma siz deyirsiniz ki, nədir? Peyğəmbərlər irs qoymur. Həzrəti Zəhra salamullahi aleyha bu cür onlarla danışırdı və çəkinmədən danışırdı. Çünki haqq bərpa olsun. İkinci nədir? Qəzəb hardadır? Dində bidət olanda. Bidət yarandısa, bidətlər oldusa, Osman ibn Məzun var idi. Osman ibn Məzunun qızı dünyasını dəyişmişdi. Onun qızı övladı dünyasını dəyişdi. Bu da qapandı, özünə biraz oturdu, filan oldu. Sonra da evlənmir, evdən də bayıra çıxmır, oturub evdə. Evi özü üçün xəlvət eləyib. Peyğəmbər Əkrəm bunu eşitdi. Və xərəcə Rasulillah muğdibən. Deyir, Peyğəmbər neynədi? Qəzəbli halda gəldi. Peyğəmbər nəreyinlərini götürmüşdü, qəzəbli halda gəlmişdi. Üçüncü nədir? İctimai yerlərdə. İctimai fəsadlar olanda deyir nədir? Orada qəzəb lazımdır. Orada qəzəb olmalıdır. Qəzəb olmasa əmələ gəlməz. Dördüncü nədir? Müqəddəsatın hörməti aradan gedəndə. Salavat hədiyyə eləyək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Burayda deyir, bizri Həzrəti Əli haqqında pis danışırdı, Peyğəmbər qəzəbləndi. Əhl-i Beyt barəsində deyir, Peyğəmbər qəzəbləndi, çıxdı minbərə, qəzəbli halda çıxdı. Burada nədir? Burada qəzəb lazım idi. Cihadda səhlənkarlıq eləyənlərə qarşı qəzəb və yaxud da işində səhlənkar olanlara qarşı qəzəb. Bu qəzəb növləri nədir? Bunlar da bəyənilən qəzəblərdir. İbn Hirəmə deyir ki, Əhvazda bir nəfər təyin olunmuşdu Həzrəti Əli əleyhissalam tərəfindən. Bu neynirdi? Bu da yemişdi, Beytulmaldan yemişdi, qəsb eləmişdi. Həzrət tapşırıq verdi, dedi onu şallaqlayın, özü də cümə günü şallaqlayın cəmaatın gözünün qabağında. Niyə neyniyib? Beytulmalı yiyib bu. Beytulmalı qəsb eləyib, Beytulmalı yiyib. Bu nədir, əzizlər? Bu qəzəbin o yerləridir ki, bunlar bəyənilir. Bu yerlərdə Həzrət-i Zəhra salamullahi aleyhanın qəzəbi bu yerlərdə idi. Həzrət-i Zəhra bu yerlərdə qəzəb eləyirdi. Mən çox danışmıram, yəni məddahı gözləyirik deyənə dayı. Mənim günahım deyil, deyəcəksiniz ki, danışır, dayanmır. Salavat hədiyyə eləyək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Allah Müteal buyurur ki, Qur'an-ı Kərimdə bu ayəni oxudum. Ayədə Allah deyir ki, Yə eyyuhəl-ləzīnə əmənu ittəqullahə və kunu mə'əs-sadiqin. Bu ayədə Allah buyurur ki, doğruçularla olmaq istəyirsinizsə şərt nədir? Təqvadan keçir. Təqvalı olun. Bu mühüm nöqtədir.
Həzrəti Zəhra salamullah əleyhanın yolu ilə addımlamaq üçün, bu yolda hərəkət eləmək üçün mühüm məsələ nədir? Təqvaya riayət olunmalıdır. Bunlar hamısı təqva ilə olmalıdır. İnsan Əhl-i Beytin yolunda nə edə bilsin? İrəliləyə bilsin. Əhl-i Beytin yolunda qabağa gedə bilsin. Mühüm məsələdir, diqqət olunmalıdır əzizlər. Həzrəti Zəhra salamullah əleyhanın Əhl-i Beytin bizə çatdırdığı bu günlərdə bizim başa düşəcəyimiz əsas məsələ nədir? Əhl-i Beyt əleyhimussalam nəyin davasını eləyirdi? Haqqın davasını eləyirdilər. Həzrəti Əlidir, niyə qılıncı çəkmədi? Niyə çıxmadı, vuruşmadı, filan eləmədi? Əli nə üçün qılınc çəkməlidir? Nə üçün vuruşmalıdır Həzrəti Əli? Həzrəti Əli xəlifə olacaq. Bunun üçün qılınc çəksin. Əli xəlifəliyin davasını eləmir. Əli onun davasını eləmir. Əli Allahın hökmünün tapdalanmağının davasını eləyir. Həzrəti Əli əleyhissalam gəlib haqq xəlifə olacaq. İndi əlini ora qoymurlar. Yerin qəsb eləyiblər. Həzrəti Əli əleyhissalam da çəkilib bir qırağa, deyir, mən sizə lazım deyiləmsə, mən sizin üçün gəlməliyəm də. İndi mən sizə lazım deyiləmsə, mən çəkilib otururam qıraqda. Haçan böyüyəcəksiniz, haçan ruhunuz inkişaf eləyəcək, siz ehtiyac görəcəksiniz, onda gələrsiniz. Həzrəti Əli əleyhissalamın səbr eləyib oturmağı, Peyğəmbərin vəsiyyətinə riayət eləməyinin məsələləri var idi. Və bəzi şübhələrin biri də budur ki, siz deyirsinizsə bu hadisələr baş verib, bu hadisələr olub, Zəhra təhdid olunub, onun qapısına hücum olub. Əgər belə şeylər olubsa, onda niyə Həzrəti Əli onları evə buraxmışdı? Evə buraxdı da Həzrəti Əli. Gəlmişdilər Həzrəti Zəhra xəstə olduğu halda, yatağında olanda gəldilər və Həzrəti Əli əleyhissalam da icazə verdi evə girsinlər, evə gəlsinlər. Deyir, evə niyə buraxdı? Baxın, əzizlər, gəldilər. Həzrət Əli əleyhissalam gəldi xanım Zəhranın yanına. Dedi, ya Zəhra, bunlar gəliblər, deyirlər, Peyğəmbərin qızını görməliyik, onunla danışmalıyıq, biz onunla halallaşmalıyıq. Həzrəti Zəhra dedi ki, ev sənin evindir, qapı sənin qapındır. Həzrəti Zəhra da bilir nə deyir. Həzrəti Zəhra da bilir Əli neyniyəcək. Əli də bilir ki, nə olacaq. Əgər Həzrəti Zəhra, Həzrəti Əli desəydi ki, mənim qapımdan qayıdın, gedin, evə sizi buraxmıram, deyəcəkdilər, onlar fədəyi qaytarırdılar, Əli qoymadı. Əli qoymadı. Əli əleyhissalam ona görə neynədi? Buraxdı, gəldilər. Gəldilər Həzrəti Zəhranı, oturdular, başladılar danışmağa, ora, bura filan. Həzrəti Zəhra yenə də eyni məsələləri bunlar üçün izah elədi, eyni Quran ayələrini dedi və Həzrəti Zəhra üzünü çevirdi, onlardan üz döndərdi. Bütün mənbələrdə qeyd olunur, Peyğəmbər qızı İncili getdi. Peyğəmbər qızı. Niyə İncili getdi Peyğəmbər qızı? Peyğəmbərin bir qızıdır ümmətin içində. Bu niyə İncili gedir? Nəql eləyirlər. O məlunlar Həzrətin qapısına durub gəlirlər. Bunlar elə iş gördü ki, elə bir iş görürlər ki, Həzrəti Əli gündə 100 dəfə ölüb dirilsin. Elə bir iş görürlər. Bunlar istəyirlər ki, Əlinin ciyərini yandırsınlar, ürəyin yandırsınlar. Bunu istəyirlər. Hücum elədilər qapıya,
xidmətçisi deyir ki, qilə ya Əba Həfs, innə fiyhə Fatimə. Dedi, orada axı Fatimə var, Peyğəmbərin qızı var. Dedi, vəyin, olsun, fərq eləməz. Fatimə də olsa, biz o qapıya hücum eləyəcəyik. Gəldilər, qapıya hücum elədilər. Bir məqtəl, tarix, 900 il bunun tarixi var. Nəql olunur ki, onlar qapıya od vurmuşdular. Qapıya od vurandan sonra məlun deyir, mən odu azalandan sonra qapını itələmək istəyəndə gördüm Zəhra bütün vücudu ilə özünü söyküyüb qapıya. Və mənim yadıma düşdü ki, Əlinin Xeybərdə elədikləri. O qapını itələdi. Həzrəti Zəhra salamullahi aleyha o qapının arxasındadır. Məlun sonra deyir, mən qapıdan içəri girəndə mənim gözüm çox nurani bir çehrəyə sataşdı. Bu Peyğəmbərin nuru idi qapının arxasında. Həzrəti Əli əleyhissalam gəlib dayanıb, o məsciddən gəldi. Bu məqtəli eşitmirsiniz, Həzrəti Əli nə cür gəldi? Gəldi, çağırdı Həzrəti Zəhranı. Çağırdı, ey Peyğəmbərin qızı, gördü Həzrəti Zəhradan səs gəlmiş. Dedi, ey Peyğəmbərin qızı, əmin oğlu Əliyəm. Deyirlər, Həzrəti Zəhra salamullahi aleyha özünə gəldi. Özünə gələndən sonra dedi, Əli, başımı gəl, al dizinin üstünə. Aldı, bədən zəifləyib, aldı dizinin üstünə Həzrəti Əli. Alandan sonra Həzrəti Zəhra vəsiyyət eləyir. Bir-bir vəsiyyətlər eləyir. Əli, məndən sonra qəbrimin üstündə Quran oxu. Tez-tez gəl, məni ziyarət elə. Əli, balalarımı sənə tapşırıram, bunlardan müğayət ol. Bunları deyir. Deyir, bir də qayıtdı. Dedi, Əli, mənim balam Hüseyndən müğayət ol. O su istəyir. Daim ona diqqət elə. Əli bilirsiniz necə idi, əzizlər? Bilirsiniz hansı vəziyyətdə idi? Əlinin vəziyyəti bilirsiniz nə idi? Deyim, Əli nə qədər ağlayıb? Deyim. Əli əleyhissalam elə bilirsiniz ki, Zəhra dünyasını dəyişdi, oracan ağladı. Yox. Əli bir ay ağladı, yox. Bir il ağladı, yox. 30 il sonra bir müharibədə, Cəməl müharibəsindən, Siffin müharibəsindən, Həzrəti Əli çıxdı müharibədən, qalib çıxıb. Dedilər, ya Əli, hamı dostlarım bayramlıq eləyir, müharibədən qalib çıxmısınız. Gəl sən də qoşul bizə. Deyir, dedim, mən bu günə kimi Zəhranın əzasından çıxmışam. 30 ildir Əli ağlayır. 30 ildir nalə eləyir. Buradan deyək, anacan ya Zəhra, o qapılara gedirdin, döyürdün bir-bir. Çağırırdın, bir-bir gələn yox idi. Ya əmir əl-müminin, ağacan səndən ağlayan yox idi.
Ağacan, kaş bir görərdi, kaş gözümüz açılardı, görərdi sən bizə necə baxırsan. Kaş onu görəydi ya əmirəl müminin. Və lənətullah ələ qovməz zalimin. Ey köməgim Fatimə, sinə yara qol yara, sən məni tənha qoyub söylə gedirsən haraya, sən şərəfi hurisən, gözlərimin nurisən, mədrək haq zünfarım, söylə gedirsən haraya. Əhlinin dilindən 2 kəlmə deyə inşallah. Ey mənim həmdəmim, səbr elə, dildə çoxdur qəmim, səbr elə. Bahəm deyək. Ey mənim həmdəmim, səbr elə, dildə çoxdur qəmim. Ya Fatimə, hey deyirsən qoymayın, sinə balam dağlasın, aləm əgər ağlasa, əmoğlu qoyma Hüseyin ağlasın. Adət edibdir sənə, bunu Əli dedi, adət edibdir sənə, sən kimi gəlməz nənə, sən kimi kimdir çəkib, nazını kim saxlasın. Ya Allah, ey mənim həmdəmim, səbr elə, dildə çoxdur qəmim. Eşqə qurban bir də inşallah. Ey dildə çoxdur qəmim, dildə çoxdur qəmim, qəlbə cəhani dağlamağa gəlmişik bugün. Ya Zəhra, mən seydə söz vermişəm, çox roz oxumayacağım. 10 dəqiqə, 8 dəqiqə zikr müsibət oxuyam inşallah. Ondan da oxu deyər inşallah. Qəlbə cəhani dağlamağa gəlmişik bugün, moce qəmi qucaqlamağa gəlmişik bugün. Ya Fatimə, o əzasına, o yasına gəlməyənlər, o qapını açdılar ha. Həzrət buyurdu, Həsən Hüseyin durun evimizin qapılarını açın, bəlkə nənövzün yasına gələn olar. Sübhdən şama qədər gözlədilər, bir nəfər olmadı, Əliyə gəlsin, baş sağlığı versin. Amma biz gəlmişik, ya Zəhra.
Hanım biz minnətsiz gəlmiş ya. Bu gecə Əlini tək qoymayaq. Gəlin bu gecələrdə Həsəneyni tək qoymayaq. Zeynəbi tək qoymayaq bu gecə. Bir də oxuyuram bunu. Qəlbə cəhanı dağlamağa gəlmişik bugün. Moce qəmi qucaqlamağa gəlmişik bugün. Ay Zəhranın yasına gələnlər, Zəhra ölüb, açıb qapısın Şah-ı Lafəta. Ya Əli, olmub gələn ağlamağa gəlmişik bugün. Ucadı ya Zəhra, ya Fatımətü Zəhra, ya Zəhra, ya Zəhra. 2 dənə, 3 dənə salam ərz ədəb eləyək. O qapısı bağlı qalan qəbristanı, o zəvvarı olmayan qəbristanı, qaranlıqda, heç qəbri də bilinmir hayandadır. Qəbrin bir qəbrin daşı yola, onun üstünə ad yazıla bura filan kəsin qəbridir, o da yoxdur. Amma bu gecə xanım Zəhranın bir dənə zəvvarı var, bir dənə ağlayanı var qəbrin üstündə, o da balası İmam-ı Zaman. O da təkdir. O da nənəsi kimi tək qalırdı. Ucadı ya Zəhra, ya Zəhra, salam ola. Ya Allah, ya Allah. Salam ola saralan gül kimin solanan ya. Ya Allah. Balası sikt olunan, dilden otlanan ya. Salam ola kapısı sürmeliyle otta yanan. Ya Fatime, kapı dalından kalıp sinesi sınanan ya. Ya Zehra, ya Zehra, ya Zehra, ya Allah. Salam ola döyülen kuçədə yüzü göyərən. Ya Allah, qeyrətli gələk burada şiyə belə yanmasın ha. Fatimə Həsəneynin anası deyir ha. Fatimə tək Həsən Hüseynin Zeynəbin anası deyir. Fatimə ümmətin anasıdır. Fatimə bizim anamızdır, bizim nənəmizdir. And ol Allah'a bizim anamızdır, bizim nənəmizdir. Biz mərifət tapaq, Fatimə bizə desin ki, bax oğlanlarım gəlibdir mənim yasıma, balalarım gəlib mənim yasıma. Ucadı ya Zəhra, salam ola, döyülen kuçədə yüzü göyərən. Ya Allah, o silidən gözünə ləxtə qan dolanan ya. 2 dənə, 3 dənə salam ərz ədəb eləyəm inşallah. Salam ola öz evində üzünü gizlədənə. Bilirsiniz də Rubəndin da evində qaldırmadı, niqabın qaldırmadı dahi. O kuçədə o şillə dəyəndən sonra üzünə, o gözünə laxta qan doldu. Evə gələndə daha üzlüyün qaldırmadı, niqabın qaldırmadı. Öz məhrəmlərinin yanında qaldırmadı. Həsən Hüseyin, Həsən bilirdi, məsələdən xəbəri var idi. Hüseyin dolanırdı ananın başına. Ana, niyə məndən üzümü gizlədirsən? Ana, nə olar, üzümü darıxmışam Gülcəmalı bir görəm ana. Çox dedi, çox ısrar elədi. Xanım Zəhra keçə bilmədi Hüseynin sözündən. Qaldırdı niqabı, birdən Hüseynin gözləri sataşdı ananın laxta qan dolan gözünə, göyərən üzünə. Dedi amandı, baban əli bilməsin, elə dodaqların qoydu öptü ananın gözündən. Dedi ana gözümə nə gəlib ana? Ana niyə üzün göyəribdi? Salam ola öz evində yüzünü gizlədənə. Balalar ilə doyuncaq danışmayan anıya. Bir dənə də bunu deyəm. Salam ola
Gecə gündüz həzin dualarına namaz vaxtı bir əlli qunu tutan anıyor denən ya Zəhra. Ya Zəhra, ya Zəhra. Bilirsən nə inirdi də? Xanım Zeynəbdir gecənin bir aləmiydi. Oyandım yuxudan. Dedim görəm anamın vəziyyəti nə cürdür. Gecə vaxtı durdum ayağa. Gördüm Allah atam da anam da oyaqdır. Əvvəlin geçdim atamın hücrəsinin otağına. Gördüm Allah atam ibadətlə məşğuldur. Namazın tamam elədi. Əllərim qaldırdı göy aləmində. Gördüm atam dua edir hamını. Qonşuları dua elədi. Həmsayələri dua elədi. Məzlumları dua elədi. Qəribləri dua elədi. Xəstələri dua elədi. Baxıram Zeynəbdir, görəm anamı nəcür dua eləyəcək. Gördüm əli qolların qaldırıb göy aləminə. Deyir Allah cəmi xəstələrə şifa ver. Allah mənim də evdə bir yaralı xəstəm var. Ay ay ay. Bunu mən deyir amma əlinin dilindən zəbanı aldı. Mənim evdə bir qaburğası sınayan xəstəm var. Mənim evdə bir qolu sınan xəstəm var. Şifa ver. Elə ürəkləndim xanım. Rozam bu olacaq. Artıq roza oxumayacağım sənə. Elə ürəkləndim. Elə bir dənə şov gəldi ki, atam Allahın hüccəti Əlidir. Fatih-i Xeybərdir. Sahibi Zülfiqardır. Allah atamın duası müstəcab eləyər. Anam şifa tapar. Keçdim oradan anamın hücrəsinə, otağına gördüm anam da namazını tamam edib dua edir. Bunu çox eşitmişsiniz. Gördüm Allah anam əmsayələri dua elədi. Anam məzlumları dua elədi. Qəribləri dua elədi. Xəstələri dua elədi. Anamın duası ürəyimi yandırdı Zeynəb deyir. Gördüm Allah təkəlli. Kolum qaldırıb deyir Allah da yorulmuşam. Da yorulmuşam Allah. Yorulmuşam Allah. Allah səndən ölüm istirəm Allah. Allah Allah. Allah Allah. Uzadı ya Zəhra. Zəracan, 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 Zəracan. O gün ki Day Zəhra vəsiyyətlərin elədi. Gözlərin yumdu. Allah da bu uzun bir dənə, tuğlanı bir dənə zikir müsibətdir ki Həzrəti Hələ Əleyhisselam gəldi, məsciddə idi, gəldi Fizzə çağırdı. Səslədi Fatiməni, Fatimə səs vermədi. Da xanım üzün örtmüşdü. Da xanım mot eləmişdi. Xanım şəhid olmuşdu. Şəhid olmuşdu xanım. Da orada xanım Zeynəb dedi, Allah niyə görəsən atamın duası niyə müstəcab olmadı? Ax atam dua eləmişdi, nənəm ayağa dura, anam ayağa dura Allah. Da o günü ki vəsiyyətlərin elədi, gözlərin yumdu ya Allah, Allah, Allah ya. Balalar özünü öldürürlər, Həsənin elə yana yanaqlırlar, Zeynəb elə yana yanaqlır. Əli bilmir Allah balalar yaram eləyə, bilmir gecə ilə Zəraya nəcür quslu verə. Dedi Fizzə quslu yerin hazır elə. Geldi Fizzə quslu yerin hazır elədi. Götürdü o yaralı cənazəni qucağına. Getirdi qoydu vəsətdə yerə. Harda görmüşsünüz ana cənazəsinə quslu verilə. Balalar su daşıyalar cənazəyə. Çox eşitmişsiniz bunu.
Bunu mən hər yerdə demişəm. Ana, cavan ana dünyasını dəyişəndə balaların gizlədərlər, tabutu görməsin. Cənazəni görməsinlər. Bunu çox demişəm. Mən amma Allah şahiddir, bir dənə rayonda oldum. Göyçay şəhərində bir dənə cavan ananın cənazəsini 5 yaşında balaları vardı, bırakmışlar tabutun üstüne. Bırakmışlar tabutun üstüne. Dedim insafınız olsun, biraz vicdanınız olsun. Bu uşaqlar necə tab gətirərlər? And olsun Allah'a, day ağlamayan qalmırdı. Uşaqlar o qədər ağladılar, o qədər ağladılar. Tabuta hərəkət verəndə uşaqların biri ürəyi getdi, qəş elədi, yıxıldı. O qədər ana dedilər, səsləri, boğazları qurudu. Amma Əlinin evinə gəl bir dənə səfər elə. Gəl Əlinin evinə. Əli qusli verin cənazəyə. Balalar ağlaya-ağlaya su daşıyırlar cənazəyə. Ucadı ya Zəhra, ya Zəhra. Ucad elən ya Zəhra, ya Zəhra. Bir də de ya Zəhra. Harda dayanmışsan ya Zəhra demər. Müşkil olanlar, hazeti olanlar, xəstəsi olanlar, uzadı çöldə dayananlar ya Zəhra. Ay maşallah. Fatimə can verir əmoğli, sinəsi qan verir əmoğli. Gəl oxu başım üstə Qur'an, yarəsi san verir əmoğli. Fatimə can verir əmoğli, sinəsi qan verir əmoğli. Gəl oxu başım üstə Qur'an, yarəsi san verir əmoğli. Yaralı Zəhra, yaralı Zəhra, yaralı Zəhra. Ya Allah. Denən uca denən yaralı. Ay səs var qurba. Yaralı, yaralı. Bir də də uca. Hamı demir. Yaralı. Aç qollarını. Fatimə can verir əmoğli, sinəsi qan verir əmoğli. Gəl oxu başım üstə Qur'an, yarəsi qan verir əmoğli. Gəl oxu başım üstə Qur'an, yarəsi qan verir əmoğli. Yaralı Zəhra, Zəhra yaralı. Uca uca. Vuran koyma ağlıya Hüseyin'im. Aç kolları ver. Sinesin dağlıya Hüseyin'im. Koyma ağlıya Hüseyin'im. Ya Zəhra. Sinesin dağlıya Hüseyin'im. Koyma teşkini üzare.
sel kimi bağlıya Hüseynim. Yaralı Zəhra. Arda dayanmışsan səs ver. Bir de yaralı. Səs ver qurban. Raya el guslümü verende. Aç kollarını. Nəşimət üçün suyu tökəndə Ya əli quslümü verəndə Nəşimət üçün suyu tökəndə Qəlbimi dağlama əmoğli Silünün rəddini görəndə Əli Silinin rəddini görəndə Qəlbimi dağlama əmoğli Silinin rəddini görəndə Silinin rəddini görəndə Yaralı Zəhra Maşallah. Bir de sesle kurban. Yaralı. Aha. Zəhra üçün varım qüssə bir nihayət Etdilər haqqı və cinayət Çün varım qüssə bir nihayət Etdilər haqqı və cinayət Məhzəri Həzrəti Rəsulə Sanidən eylərəm şikayət Əmoğli Sanidən eylərəm şikayət Məhzəri Həzrəti Rəsulə Sanidən eylərəm şikayət Əmoğli Sanidən eylərəm şikayət Yaralı Aha! Səslə qurban! Ay maşallah! Haram Fatimə can verirəm oğli Ya Zəhra Sinəsi qan verirəm oğli Fatimə can verirəm oğli Sinəsi qan verirəm oğli Gəl oxi başım üstə Qur'an Yarəsi qan verirəm oğli Ali Yarəsi qan verirəm oğli Gəl oxi başım üstə Qur'an Yarəsi qan verir əmoğli Yarəsi qan əmoğli Yaralı Ay maşallah Eşkıya qurban Bir də de bəqidə deyəsən Zəhra Əman əman Zəhra ağlama dərdə taqət eylə Aç qollarını Qüssiyə istiqamət eylə Əli ağlama bir də taqət eylə
Qüssiyə istiqamət eylə, çünkədir Fatimə məzarəli, dərdə hicranə taqət eylə, Mevli, dərdə hicranə taqət eylə, çünkədir Fatimə məzarəli, dərdə hicranə taqət eylə, Mevli, dərdə hicranə taqət eylə, yaralı. Maşallah. Bir daha yaralı. Sesle kurban. Ra sinəndə mismar yarı və ağlaram Zehra'ya, ağlaram Zehra, sinəndə mismar yarı və ağlaram Zehra'ya, ağlaram Zehra, sili dəyən ruxsarı və ağlaram Zehra, ağlaram Zehra, ağlaram. Sinəndə mismar, sinəndə ağlaram Zehra, bir də sinəndə mismar yarı və ağlaram Zehra, ağlaram. Sili dəyən ruxsar və sili dəyən ruxsarı və ağlaram, ağlaram Zehra, sinəndə mismar yarı və sinəndə mismar yarı və ağlaram Zehra, ağlaram. Sili dəyən ruxsarı və sili dəyən ruxsarı və ağlaram Zehra, ağlaram. Ay maşallah. Ağlaram Zehra, başa peyğəmbər qarəsin, ağladın Zehra'ya, bağladın Zehra, hicrində qəlbi zarıvi, dağladın Zehra, dağladın Zehra, evdə oturdun hər gecə, ağladın Zehra'ya, ağladın Zehra, ol qəlbi pare pare və ağlaram Zehra, ağlaram Zehra, ağl. Sinəndə mismar yarı və sinəndə mismar yarı və ağlaram Zehra, ağlaram. Sili dəyən, sili dəyən aç kolları. Zehra sili dəyəndə surətin dəydi divara, dəydi divara, dardın qəmə düşdü Həsən, qaldı yavara, qaldı yavara, sındı qulağından yerə, düşdü güşvara, düşdü güşvara, yanmam sınan güşvarı və ağlaram Zehra'ya, ağlaram Zehra, ağl. Sinəndə mismar yarı və sinəndə mismar yarı, ağlaram Zehra, ağlaram. Sili dəyən, sili dəyən ağlaram Zehra, ağlaram Zehra. Hay hay. Əhram quslun verəndə bəsmədən ağladı Heydər, ağladı Heydər, bir halə qalmışdı bədən, ağladı Heydər, ağladı Heydər, qanə boyandı ağ kəfən, ağladı Heydər, Heydər, ol sinəyi təbdarı və ağlaram Zehra, ağlaram Zehra, ağlaram. Sinəndə mismar.
Sinan Sili dayan sarve Sili dayan Ya Allah Zahra ah senden sonra Heydar gana müptela oldu şiire Hudanın kalbine Güsseler doldu kalbe şikeste kızların Gül kimin soldu solmuş gülü gülzarı ve ağlaram zehra Sinemde biz ağla Sili dayan sarve Sili dayan Zahra Sili dayan da suretü Değdi divare Ya Zahra Sili dayan da suretüm Değdi divare Derd o geme düştü Hasan Kaldı avare Sündi kulağından yere Düştü güşvare Yanlamsınan güşvare ve ağlarım Ağlarım Sinan'da mismar Sinan Sili dayan ruhsarı ve Ya Allah Ahra senden sonra Zeynep kızın hanedar oldu Fikdanı ve hicranı ve berkarar oldu Ya Allah Ya Zahra yandı göyermiş suret Aşkı bar oldu Zeynep kimi dildarı ve ağlarım Zahra ağlarım Sinan'da mismar Sili dayan Varlığında ey felek Kocaldı mehriban anam Yıkıldı yasitaniye Kaburgasısından anam Çavanlığında ey felek Az kullar ve Kocaldı mehriban anam Yıkıldı yasitaniye Kaburgasısından anam Kaburgasısından anam Bunu ezberle Benim anam vefalıdır Benim anam hayalidir
yavaş koyun mezarına. Ay, beli sönüp yaralıdır. Benim anam vefalıdır. Benim anam hayalim, benim hayalidir. Hay hay hay, yavaş koyun mezarına. Beli sebep, beli askollar, kapı yananda şölesi. Deyip kızar darahini, vücuda yatsa yandırar. O göz ağladar məni, nə halə bilmirəm salıb, ey, o mənzərə bu sinəni, necə dözüb fişarına. Ay, şəhideyi zaman anam. Hazırsan, mənim anam vəfalidir. Ay, mənim anam hayalidir. Ay, yavaş koyun. Vay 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 vay. Beli sönüp. Buna səs istəyirəm hamıdan. Mənim anam hayalidir. Mənim yavaş koyun mezarına. Ay beli dedim ki füzzə bəs açan, bu kalbimiz safa tapar. Dedi təbiblər gələr, yaraları dəva tapar. Dedim nənəm ölər dedi, o tezliğe şifa tapar. Olubdu sami katili, ölübdü tez zaman anam. Mənim anam, ay hay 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 hay, mənim anam hayalidir. Eşkime kurban, yavaş koyun mezarına. Beliz eşkine səs istəyirəm buna. Mənim anam ay ay hayalidir. Yavaş koyun mezarına. Beli sınıp, beli sınıp. Dedi olub Hüseyin ilə Həsən, gecə yarısı qol boyun. Dedim nənəm deyibdi az, qoluzu qoynuza qoyun. Ürəkdə getdi arzusu, ay, görənmədi oğul toyun. Apardı qəbrə həsrətin, mərizina tavan anam. Mənim anam dedi, mənim hayalin. Yavaş koyun mezarına, yavaş. Beli sınıp yaralıdır. Bir de uçadan. Aman aman aman. Hayalidir beli. Yavaş koyun. Beli sınıp. Aç kolları bir deyirəm ərdəməş kimi, gözümdə mən dayandıram. Evim böyük kızı mənəm, evimə göz dolandıram. Günün batan çağı deyim, duram çırağı yandıram. Bu sözü tapşırıb mənə, özü verən də can anam. Hey mənim anam vəfalidir, eşq və qurban hayalidir. Yavaş koyun mezarına, yavaş mezarına. Beli sənə, beli
Bir də səsvə qurban bəqidə deyəsəm, mənim vəfalidir əmanımın. Yavaş koyun mezar. Ay maşallah belisini. Kabala üstte ruhinin. Zahra. Kuşi salındı dustağa. Yıkıldı zerbu siliden. Sırgası düştü toprağa. Yüzün görende okşadı Xəzan zamanı yaprağı Dalalarından ayrılıp Gözünde parça kan anam Mənim anam vəfalid Hay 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 Mənim Yavaş koyun mezarına Beli dedi benim anam dünyadan köçən anaların ruhlarını da yad eder Allah onların da ruhun şad eləsin ya Allah yavaş koyun mezarına Hüseyin'in nazilənlənəm Allah Götürdü ay felek para Açanda can namazini Bu kalbimi edip yara Geldi ananın cenamezini açtı Cenamazı açtı Dolum sanıp deyip mənə Zeynep Bazindenem gedib hara Necə deyim Hüseynimə Ölübdü bağrı kananam Mənim anam Səs Mənim anam Yavaş koyun mezarına Beli sana birden benim anam vefalidir Ahırın beyti tutarlamışam Hayalidir Yavaş koyun mezarına Hayalidir İnadı istesen kimi Ya Allah çukurları bir O konfoz edene duruyor Elinde taziyanesi Bu saati kinesin kurup Buna ağlayarsa Şefiyeye kıyametin Kolun vurupdu sındırıp Ürək dönübdü qəş edib Əziz-i cahan anam Mənim həyal Mənim anam vəfalıdır Mənim vəfalıdır Yavaş Eşq və qurban Eli Bir də Mənim anam vəfalıdır Hayalidir aydan Yavaş Beliz Bir de benim vəfalıdır Mənim anam vəfalıdır Yavaş koyun mezarına Beli sınıp yaralıdır Mənim anam vəfalıdır Vəfalıdır Mənim anam hayalıdır Hayalıdır ayda Yavaş koyun mezarına Mezarına Beli sınıp yaralıdır Maşallah Mənim anam vəfalıdır Aman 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 aman
Yavaş qoyun məzarinə Feliz Deyin, süzdür, mənə fikir verməyin Deyin, hamı mənim Mən Hüseynəm Yumulan gözlərə qurbanım ona Mən Hüseynəm yumulan gözlərə qurbanım ana Sən kimi atıfəli madərə qurbanım ana Mənə köynək toxuyan əllərə Qurbanım alaya, qurbanım alaya Mənə köynək toxuyan əllərə qurbanım Ana yanım, ana yanım, ana yanım, ana yanım, ana yanım Mənim anam deyim, mənim anam deyim Yavaş qoyun Mən yücibul mustarra izada Yaxşı və su Baxəm deyə Mən yücibul mustarra izada Yaxşı və su